Görürsən bu yazıq neçənci nəsil? Bu dəfə özüdür. Ya Rəbbim, sən özün onun üsyanda xətalərini əfv edin. Biz hamımız sənin qulumuz. Cəmi günahlarımızı etiraf edirik. O günahkar qulunu əfv et. Sən böyük və rəhmdilsən. O günahkar qulunu həm də sığar ki cəhan. Mən bu cəhana sığmazam. Gövhər ilə məkan mənəm. Kövn məkana sığmazam. Zərrə mənəm, günəş mənəm. Şaur ilə fəncü çeşmənəm. Surəti gör bəyan ilə. Çünki bəyanə sığmadam. Ərş ilə fərşü kafünun. Məndə bulundu cümlə çün. Kəs sözünü və əbsəm ol. Şərh-ü bəyanə sığmadam. Kimsə cümanı zənn ilə olmadı həqq ilə biliş. Həqqi bilən bilir ki mən zənn-i cümanə sığmazam. Həqqə gəl. Həqq məndədir. Həqiqi olan Allah. Əgər Allahsansa bəs rəngin niyə saralı? Bədbəxt, sənin gözündə tor var. Mən əbədiyyət üfüqündə doğan günəşəm. Günəş qürub edəndə əlbəttə sıralar.